Bəli, əziz izləyicilər, bugün sizə 1-ci Qarabağ müharibəsinin itkin düşən qardaşımız haqqında məlumat verəcəyik. Mübariz Ərşad oğlu Ağayev. Bəli, istərdik ki, bir daha qeyd edirəm. Bizim şəhidlərimizi, istər itkin düşən, istər şəhidlərimizi 1-ci Qarabağ müharibəsində onları sizlər tanımalısınız. Əziz izləyicilər, indi isə biz Ağayev mübariz qardaşımızın doğulub boya başa çatdığı evə gəlmişik. Onun ailə üzvləri ilə sizi tanış edəcəyik. Şəhidimizin həyat yolundan, döyüş yolundan danışacağıq. Bir daha deyirəm, bizim bu kanalımız bizim 1-ci Qarabağ müharibəsində şəhid olmuş igid qəhrəman oğullarımızı sizlərə tanıtmaqdır və bizim də borcumuzdur. Doğular o günəş, gələr yeni gün. Açılar bu xalqın düşdüyü düyün, qoyular üstünə çələngin, gülün, mən də sənə bu müjdəni gətirin. Doğum günü mübarək, ey şəhidim. Düşmən çəkə bilmir, ağırdı daşın. Quruyub qalmayıb gözümdə yaşım, məğrurdu əyilməz, heç zaman başın. Rahat yat, rahat yat, ölməz igidim. Doğum günün mübarək, ey şəhidim. Bizim bu layihəmiz bizim 1-ci Qarabağ müharibəsində həm itkin düşmüş, həm şəhid olmuş igid qəhrəman oğullarımızı bütün dünya tanıtmaqdır. Ağayev mübariz Ərşad oğlu 5 mart 1970-ci ildə Mürəşəlli kəndində anadan olub, Bənövşələr kənd tam orta məktəbində oxuyub, təhsil alıb və qardaşı ilə söhbətdə elə istəyirəm oradan ali məktəbə getməyi, hərbiyə onu bizim böyük qardaşı Rafail qardaşımız qeyd eləsin. Ağayev Rafail Ərşad oğlu, mübariz Ərşad oğlu böyük qardaşı. Mübariz çox vətənpərvər oğlan idi və hərbiyə həvəsi müharibədən qabaqda olmuşdu. O, orta məktəbi qutarandan sonra ali məktəbə getmək fikrində idi. O vaxtı ulu öndərimiz Heydər Əliyev təşəbbüsü ilə gənc uşaqları o məktəb qutardıqdan sonra SSR-nin ali məktəblərinə oxumağa göndərildi. Hərbi. Mənim qardaşım da Çelyabinskiyə həmin hərbi məktəbə vayin uçilişi göndərildi. O, həmin məktəbə qəbul oldu. Oranı sonra yarımçıq qoyub geri qayıtdı. Bu müharibə ilə əlaqədar olaraq könüllü olaraq 92-ci ildə orduya getdi, yazıldı. Bunun getməsi haqda bizim heç evdə xəbərimiz yox idi. Mənim kiçik qardaşım və mən də, biz çağırışçıydıq, ordudaydıq. O da gəldi, könüllü getdi. Sonra bir gün gəldi ki, bəs mən ordudayam, vayeni formada gəldi. Atam da biraz buna acıq tutdu ki, da ikisi gedirsən nə gedir? O da dedi ki, ay qal, sən nə danışırsan? Başqa rayonlardan gəlib bizim rayonda döyüşürlər, biz də evdə oturmayacaq, biz də gedib döyüşməliyik. Ondan sonra mən oradan çıxdım, qayıtdım, amma o qaldı kiçik qardaşımdan elə orduda. Kiçik qardaşınız? Ağayev Cahid Ərşad oğlu, bəli, o çağırışçı idi. Azərbaycanın milli ordusu onda yeni-yeni quruldu, o 18 yaşlı əsgər idi.
Ama mübariz könüllü getmişdi. Onların batalyonları, hərbi hissələri Şahbula kəndindeydi. Ədalətin batalyonu. Komanda batalyonları da Ədalətdi, Ətiyməzli kəndindən idi. Sonra o 92-ci ildə 18 iyunda Sırxanvət döyüşlərində itkin düşdü. Ondan sonra da onun ölümündən qalmağından heç bir xəbərimiz olmadı. Bir daha Allah səbir versin. Mən istəyirəm Tofiq qardaşımız da. Mənim qardaşım olan hamısın dediyi, yəni mübariz elə oğlanındır ki, adı kimi də özü də mübariz idi. Yəni o neynədik biz onu yəni saxlaya bilməkdə özü könüllü getdi orduya. Deyirdi ki, nə var erməni nədir ki? Bir dəfə qışqıran kimi ermənilər qaçmalı. Yaxşı komandirlərimiz var, güclü ordumuz var. Biz torpaqları alacağıq. Mənim böyük qardaşım Allah elə nəmnamısına rəhmətə gedib. O İrana getmişdi, haradasa bir həftə gəlmədi. Bu da ordu deyirdi. Oradan eşitdik ki, bəs gəl, bu niyə gəlmədi? Bizə gəldi ki, nə otmuşsunuz, niyə getmirsən qardaşım? Dedim, ey qardaşlarına gələcək deyirdi. Nə bilim İranın arasında. Bu gəldi, belə bu gələndən sonra elə bir ki, elə Allah yetirdi. Böyük qardaşım İrandan gəldi bu. Səhər tezdən durdu ki, gedirəm. Getdi, ora gedəndə elə bu kəndimizdə Baloğlan var, ondan bir yerdəydi. Elə orada gedəndə bu yaralanıb, komandirlər buna deyib ki, əkətsin, dedi. Bu yaralanıb, ona apar qoy sancasda, oradan da get bir 2-3 gün qalıb, gələrsin. Deyib, ay komandir, mən indi gəlmişəm, bir də mən nəyə qayıdıram? Mən getmirəm də, mən döyüşə gedirəm. Elə oradan döyüşə getdi, Sırxavənd döyüşündə elə şey, itkin düşdü, bilmirik də yanı. Şəhidliyi, itkinliyi, yanı. Sonra onun şəhidli statusunu aldınız? Bəli, sonra məhkəmənin qərar qətnaməsi ilə onun şəhidli statusunu almış. Onu da qeyd edeyim ki, bizim bu dəqiqə Ali Başkomandanımız, Müzəffər Ordumuzun Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın güclü ordusu 44 günə mübarizlərin hamısının arzularını gerçəkləşdirdi. Bəli. Onların hamısının ruhu şaddır. Bəli, hamısının ruhu şaddır. Mən istərdim ki, gəlin həmişə qayının bacısı olur, onun sir yeri, sirdaş yeri olur. O, elə sözlər var ki, atıya anıya deməsən də, ancaq böyük gəlini özünə bir bacı kimi bilirsən. Onunla elə bir xatirələriniz varsa, buyurun. Həqiqətən də elədir. Mən bu evə gələndən qonşu olmuşuq, bir evli olmuşuq, əlimdə böyüyüb, gələndə onda oxuyurdu. Əsgəriyə özüm yola salmışam. Nə tərəf vətənpərvər olduğum kənd də bilir, hamı da bilir. Çox vətənpərvər uşaq idi, qoçaq uşaq idi. Doğrudan da əsl mübariz idi. Əsl mübariz idi. Nə deyim, yaxşı oğlan idi. O vaxtların, o vaxtı dövlətimiz, elə indiki kimi dövlətimiz olsaydı, oğlanlar heç indiyə qalmazdı. Düz. O vaxtda vardılar. Elə vətənpərvər, çox hamısı yaxşı uşaqlar idi. Çox mən həmişə deyirəm onu ki, o vaxtki uşaqlara heç kəs çatmaz. Allah hamısına rəhmət eləsin, indikilərə də onların hesabını tutmuşuq bu kətdə. Hamısına boşluyuq. Allah hamısına rəhmət eləsin şəhidlərimizin, hamısına. Amin. Bu günlərin... Allah Allah səbir olsun. Amin. Bugün... Əminizlə siz fəxr eləməlisiniz. Elə fəxr deyirsiniz. Həmişə çalışın onun adın əbədiləşdirin. Onun adını həmişə yüksəklərdə saxlayın. İndi olsun ki
atanız, ananız onun qəhrəmanlığı ilə sizin yanınızda danışıbdı. İstərdim siz də öz təsiratlarınızı bölüşəsiniz. Ağay Məşad, ən mübariz qardaş oluyam. Onun atam çox danışıb onun haqqında. Həm danışıb, məndən böyüyən uşaqlar danışıbdı. O vaxt onun cəsarətindən, qəhrəmanlığından. Mən bir Azərbaycan övladı üçün fəxr edirəm ki, o cür oğlan nəsrindənəm də, o cür qəhrəman nəsrindənəm. Allah onun sırmasında bütün şəhərlərimizə rəhmət eləsin. Amin. Qazlarımıza can sağlığı versin. Boşluyuq onlara. Onların biz adını daşıb, o adın haqqında məlumat vermək, onların adını yaşatmaq üçün biz nə etsək də azdır, yəni. Çalışmalıyıq ki, onları gələcək nəsillərə çatdıraq. Siz də sağ olun ki, o şəhərləri unutmursunuz. Onları xalqa, Azərbaycan xalqına çatdırırsınız, tanıdırsınız. Onun üçün sizə təşəkkür edirik. Sağ olun. Mən Ağayev Cavid Tofiqoğlu. Mübariz mənim, Mübariz Ağayev mənim əmimdir. Mən ondan fəxr edirəm. Yəni, belə bir əmimiz olur. Düzdür, biz balaca olmuşuq, görməmişik, amma onun haqqında bir çoxlar, çox bir şeylər eşitmişik. Yəni, çox cəhsiz bir oğlan olur. Əsl Azərbaycan kişisi olur. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Amin. Qazilərimizə can sağlığı versin. Mən gələndə onun 21 yaş vardı. 22-21 yaş vardı. Nə bilim, onun nə qədər deyilsə qutarmaz. Mən biraz körək adamım, danışsam biləm ki, körələcəm. Nə bilim, çox yaxşı oğlan idi. Çox yaxşı adamdır. Onun şəhid xəbərin, onun itkin düşmə xəbərin nə vaxt aldınız? Atanız onda sağ idi. Atam sağ idi. Sağ idi. Mən Bakıya şəhid aparmışdım. Siz onda hər bir də təcil yardım maşını söyləyəm. Ağdamdan bir şəhid vardı, mən onu aparmışdım Bakıya. Bilmirdim, mən gələndən sonra gəldim, gördüm. Bütün çox bizdə adamlar yoluşub, cəmaat git, gəl. Gələndən sonra bildim ki, bəs qardaşım itkin düşür. Neçə dəfələrlə hər gün gedirdik. Heç bir... Harasa müraciət elədiniz siz? Müraciət elədik. Ondan sonra olduğu çasta gedirdik. Komandörlərlə söhbət edirdik. Heç bir xəbər olmadı. Yəni onun yanına gələn olmuşdu. O özü demişdi ki, mübariz özü qışqırdı ki, qaçın meşiyə də, uşaq hamısı doldu meşiyə. Ondan sonra da heç bilmədi ki, yəni, ya öldüsü, qaldısı, yəni, o xəbərə bilmədi. Yəni, amma haqq yanından gələn adam deyir ki, sağ idi, elə o qışqırdı ki, qaçın meşiyə də, doldu meşiyə uşaq. Uşaqlar deyir ki, qaçın hamısı doldu meşiyə də. Bu, çayla gəlmişdi, o gəlib çıxan adam. Bir qurbağa çinin keçirdim başıma, suyla, bax elə tanıyanmış olur, nəyəmişdi, bax elə suyla gəlib çıxmışdı bir müddətdən sonra. Yenə də Allah rəhmət eləsin, Allah sizlərə də səbr versin. Allah bütün şəhidlərinə. Siz həmişə başınızı diz saxlayın ki, sizin ailənizdə, sizin ocağınızda elə bir igid qəhrəman olun. Balaca bir mübarizimiz var. Eləmi? Balaca qaynımın oğludur. Allaha şükür. Qardaşım. Allaha şükür. Onun 17 yaşı var. Tümündə. Tümündə oxuyur. Yaxşıdır. Yaxşı da oxuyur, əlaçıdır. Allaha şükür.
yaxşı da uşaqdır. Torpağa sağlamı verirsin. İnanırıq ki, onun kimi mərdə olan olacaq. Bəli. Yeni mübarizlər doğulacaq. Yeni-yeni Orxanlar doğulacaq. Yeni-yeni Azərlər doğulacaq. Ancaq bir daha qeyd edirəm. Bunların hamısını biz tanıtmalıyıq. Və bizim məktəb rəhbərliyi, təhsil şöbəsi sağ olsunlar ki, istər rayon rəhbərliyi, istər təhsil şöbəsi bütün məktəblərin hər birində şəhidlərimizin adı anılır, şəhidlərimizi həmişə yad edirlər. Ona görə böyük təşəkkürümüzü bildiririk. Və mən bir daha izləyicilərimizə demək istəyirəm. Bizim igid qəhrəman oğullarımız hər biri Azərbaycanın üçrəngli bayrağına onun qanı bahasına alınıb və onun qanı bahasına o Şuşaya taxılıb. Bizim işğalda olan bütün ərazilərimiz işğaldan azad olanda hər bir igid qəhrəman əskərimizin ürəyinin üstündən Azərbaycan bayrağı çıxırdı. Bəli, mən bu məqamda bizim gözəl şairimiz Nadir Qədimlinin bir şeirini demək istəyirəm ki, Müsəlləh əskərəm, eşitsin yağı, siləcəm sinəmdən bu çarpaz dağı, əlmə alaraq o al bayrağı, bütün varlığımla hayqıracağam, o yurda bayrağı mən taxacağam. Bəli, sonda güləcək Qarabağ, gedəcək Qubar, yol gözlər göyçəmiz gözdə intizar, Azərbaycan əskəriyəm, qarşımda hələ yolum var, ərməz buzları sındıracağam, Ağdamdan Şuşaya yol açacağam, Azərbaycan boyda toy quracağam, o yurda bayrağı mən taxacağam. Bəli, bizim igid qəhrəman oğullarımız bu amalla, bu arzu ilə öz arzularına çatdı. Bizim bütün şəhidlərimizin hamısının qisası alındı. Və biz də öz şərəfli borcumuzu yerinə yetirməliyik. İgid qəhrəman oğullarımızı tanıtdırmalıyıq və deməliyik, qəhrəmanlar unudulmur. Bəli, əziz izləyicilər, sizinlə mən idim, Qorxmaz Qarabağlı və layihə rəhbərimiz həm də video operator Arzu Quliyev idi. Sağ olun, sağlıqla. Sağ olun, biz də sizə öz aləmiz adından təşəkkür edirik. Siz ki, bu şəhidləri unutmuşsunuz, gəlib çəkirsiniz, göstərirsiniz, cəmaata göstərirsiniz, xalqa bildirirsiniz ki, belə oğullar döyüşür 92-ci ildə, indiki 44 günlük vətən müharibəsində. Sağ olun, bir daha sizə təşəkkür edirik. Sağ olun, sağ olun, borcumuzdur. Sağ olun.